Hər vaxtınız xeyir olsun. Yaxşısı budur da xoş gördük. Bugünkü verilişimizdə əksəriyyətimizin qida rasionuna daxil etdiyi məhsuldan, ət və ətin növlərindən bəhs edəcəyik. Qırmızı ətin hansı növünü yemək daha xeyirlidir? Bəs dadlı və faydalı əti necə alaq? Ev şəraitində steykin hazırlanmasının hansı incəlikləri var? Qoyun ətini kimlər yeyə bilər? Dəvə əti niyə pəhrizdə olanlara məsləhət görülür? Ağ əti qida rasionuna nə qədər daxil etmək lazımdır? Dünyanın bir çox ölkələrində olduğu kimi Azərbaycan mətbəxində də ət və ət məhsullarından geniş istifadə olunur. Növünə görə əti əsasən iki hissəyə ayrılırlar, qırmızı və ağ. Qırmızı növə məməlləri, yəni dana, inək, quzu, keçi və dəvə ətinə aid edirlər. Faydalı zülal mənbəyi olduğu üçün mütəmadi olaraq ətdən istifadə olunması tövsiyə olunur. Həm qan azlığında, həm də immun sisteminin möhkəmlənməsində ətdən istifadə olunması mütləqdir. Ət xörəkləri bizim ən qədim, ən çox istifadə elədiyimiz xörəklərdir və bizim canımız, qanımız bununla tutulub dədə-babadan. Bunu rasiondan çıxartmaq olmaz. Çox yaxşı protein qaynağıdır. Buna görə hər bir insan günlük protein ehtiyacını, zülal ehtiyacını ödəmək üçün ət yeməlidir təbii ki. İnək və dana əti həm qida maddəsi kimi, həm də müalicə baxımından faydalıdır. Bir illik dana əti daha keyfiyyətlidir, amma bir yaşdan yuxarı olan malın əti bədənə istilik, quruluq verir, çətin həzm olunur. Buna görə də ətə sirkə, darçın və s. ədviyyatlar əlavə edərək həl bişirib yemək məsləhətdir. Ət yeməyən insanlar, yumurta yeməyən insanlar daha çox şəkərli qidalar, işlənmiş qidalar istifadə etmək istəyirlər, unlu məhsullar, karbohidrat istəyi artır onlarda. Çünki protein bizi nəticədə tox saxladığı üçün qida istehlakını da azaldır. Ətin tərkibində dəmir preparatı var. Dəmir preparatının da düzgün şəkildə qana sorulması mütləq şəkildə C vitamini ilə birlikdə olmalıdır. Ədviyyatlardan əvvəl birinci növbədə buna diqqət etməliyik. Bu da o deməkdir ki, ətin yanında mütləq şəkildə ya limon sıxmış şəkildə və yaxud limon dilimləri şəkildə birlikdə qəbul etsək, o zaman biz ətin faydalı xüsusiyyətindən istifadə edə bilərik. Yaxşı olar ki, yanında bol yaşıllıqlı salat olsun. Çünki bəzi çalışmalar qırmızı ətin güya bağırsaq xərçəngi riskini artırdığını dediyi üçün bunun da həlli yolunu bu şəkildə tapdılar ki, daha çox bol yaşıllıqlı salatla bərabər qəbul edəndə bu risk çox azalır. Ətin bişirilmə qaydası çox vacibdir. 220 dərəcənin üstündən çıxmadığımız zaman, daha yumuşaq bişmə üsulu olduğu zaman, hətta şərabda bişən zaman ət, onun xərçəng yaranma riski çox düşür, 70%-in üzərində düşür. Yəni, bu çox ciddi rəqəmlərdir. Qırmızı ətdən hazırlanan steyk son dövrlər çoxlarının sevimli yeməyinə çevrilib. Ən dadlı qida kimi məşhurlaşan bu növ bişirilmə qaydası haqda ətraflı məlumatı aşbazımız sayəsində öyrəndik. Əgər siz də evdə steyk hazırlamaq istəyirsinizsə, yaxşısı budur, diqqətli izləyin. Mangalda yapmayacağız, tavada yapacağız steyi. En ideali orta pişmiş, az pişmiş. Türk mutfağında fazla yenmeyen bir et, kanlı olduğu için pişirirseniz de sanki tavada kızarmış cips gibi oluyor, öyle diyeyim. Şimdi etimizi biberiye, karabiber, sadece bu. Tuz atmıyorum. Neden atmıyorum? Tuz eti hem sertleştiriyor hem de içini pişirmiyor. Az ateş eti kurutur, tadını da tamamen alır. Şimdi biz bunu biraz yüksek ateşte pişiriyorum. Bu dananın antrikotu. Şu an steklerimizi çeviriyoruz tavada. Bir 5 dakika sonra hazır. Şöyle bakıyoruz da bunun en ideal pişimi budur. Şimdi bunun tuzunu atıyorum. Şimdi suyuna hep birlikte bakıyoruz. Görüyorsunuz etin suyu. Şimdi bunu ben genel hanıma sunmak istiyorum. Yakşısı budur. Very nice.
Çox vaxt ət almağa səhər tezdən gedirlər ki, məhsul təzə kəsilmiş olsun. Düşünürük ki, belə ət almaq düzgündür. Bəs ekspertimiz bu haqda nə deyir? Kəsildikdən sonra ətin pH səviyyəsi 7.2 olur ki, bu onun tərkibində mikroorqanizmlərin yaranmasına səbəb olur və eyni zamanda da həmin əti yedikdə bu həddindən artıq gec həzm olunur, bir çox hallarda isə heç həzm olunmur. Yaxşısı budur. Bizim işimiz həyatda bilməli olduğunuz vacib məlumatlara aydınlıq gətirməkdir. Ət alanda bilin ki, rəngi tünd qırmızıdırsa, bu deməkdir ki, heyvan qoca olub. Belə ətin dadı yaxşı olmur. Yaxşı mal ətinin piyi ağ rəngdə, qoyun ətinin piyi isə açıq sarı rəngdə olmalıdır. Qoca heyvanların piyi tünd sarı rəngdə olur. Son dövrlər marketlərdə satılan ətlər haqqında belə bir fikir söyləyirlər ki, bu ətlər dondurulmuşdur. Bu cür məhsullar orqanizm üçün faydalı deyil. Buna görə də onları almaq olmaz. Bəs gəlin görək, bu nə dərəcədə düzgündür? Həmin ətlərin satışında qida hilələrinə əl atılır ki, rənginin təzə görünməsi üçün və yaxud da ki, onun əlamətlərinin, strukturun dəyişməməsi üçün bir çox kimyəvi qatqı maddələri qatılır. Bu da bəzən olur ki, istehlakçılar tərəfindən tam bilinməyə, anlaşılmaya bilər. Əti aldıqdan sonra evdə saxlanma qaydası da önəmlidir. Alıb gətirdikdən sonra onları bir bişirimlik şəkildə ayıraraq soyuducuda saxlamaq lazımdır. Əgər əti çəkilmiş şəkildə, farş şəkildə saxlayacaqlarsa, 1-2, ən uzağı 3 gündən artıq saxlanılması məsləhət görülmür. Ancaq iri parçalarla doğranılmış şəkildə olan əti -18 dərəcəyə qədər olan dondurucularda saxlayırıqsa, 6 aya qədər saxlaması mümkündür. Qırmızı ətin növlərindən digəri isə qoyun ətidir. Bəziləri sağlamlıq üçün ziyanlı olduğunu güman edərək ondan bir dəfəlik imtina edirlər. Amma burada bir yanlışlıq var. Əgər digər qida məhsulları kimi qoyun ətindən də qədərində istifadə olunarsa, onun orqanizm üçün faydalarından yetərincə bəhrələnmək olar. Qoyun əti tərkibinin zənginliyinə görə digər heyvan ətlərindən çox fərqlənir və çox faydalıdır. Həftədə 2-3 dəfə yeyilməsi məsləhətdir, amma miqdarı aşmamaq şərti ilə. Qeyd edək ki, qoyun ətindən xörək hazırlayarkən çalışmaq lazımdır ki, ətin yağlı hissəsindən az istifadə olunsun. Belə olan halda xolesterinin miqdarını nəzarətdə saxlayıb aşağı salmaq mümkündür. Hipertoniksən deyə qətiyyən quzu əti yemə demirik. Çünki quzu ətinin xolesterini artırdığı fərziyyələri elmi olaraq bilimsəl çalışmalarda öz təsdiqini tapmadı. Hə, hipertonikdirsə, biz ona gecə tövsiyə etmərik, məsələn, qırmızı ət gündüz saatlarında yeyin, daha az yeyin quzu ətini, misal üçün, yanında çoxlu tərəvəz istifadə edin. Kimi tövsiyələrdə boğuna bilərik və yaxud alma sirkəsi, abqora istifadə edin, onun üzərində daha yaxşı, daha rahat mənimsənsin. Kimi tövsiyələr istifadə edə bilərik? Qoyun ətinin daha yaxşı həzm olunması üçün milli mətbəximizin əvəz olunmaz zoğal əzməsi, nar əzməsi və yaxud albalı əzməsi var ki, onlarla birlikdə də yeyilsə çox faydalı olar. Həm həzm prosesi yaxşı olacaq, həm də ətin tərkibindəki faydalı makro və mikro elementlərin qana sorulmasına yardım edəcək. Qoyun əti yemək bədənə qüvvət verir, qanı artırır, orqanizmin itirdiyi enerjini bərpa edir, daxili orqanları möhkəmlədir. Qoyun ətini həftədə 3 dəfə istifadə etmək olar, ancaq yaxşı olar ki, hər istifadədə 100-150 qramı keçməsin. Əgər 30 yaşdan yuxarı insanlar istifadə edəcəksə, həftədə 2 dəfə istifadə etməsi yetərli hesab olunur. Qoyun əti dəmir elementi və B12 vitamini ilə zəngindir. Ona görə də dəmir defisitli anemiya zamanı bu qidanın istehlakı xüsusilə tövsiyə olunur. Həmçinin tərkibindəki B qrupu vitaminləri mərkəzi sinir sisteminin funksiyasını tənzimləyir. Az miqdarda yeyilməsi zəngindir və xüsusilə hamiləlik dönəmində yeyilməsi daha faydalıdır. Çünki qoyun əti eyni zamanda fol turşusu ilə də çox zəngindir ki, bu da dölün inkişafında əvəzsiz rol oynayır. Qoyun ətinin faydalı xüsusiyyətləri ilə yanaşı zərərli tərəfləri də var. Ətin tərkibində olan purin maddəsinin sidi turşusuna çevrilməsinə görə oynaq, böyrək və öd kisəsi disfunksiyasından əziyyət çəkənlər üçün də istehlakı zərərlidir. Dəvə əti pəhriz zamanı üstünlük verilən qırmızı ət növlərindəndir. Ölkəmizdə kütləvi satışı olmasa da, onu xüsusi satış nöqtələrindən tapmaq olur.
Bəs gəlin görək, dəvə ətini necə ayırd etmək olar? Onu alanda nələri bilmək lazımdır? Dəvə ətinin tərkibi 66-79% su, 20-23% protein, 3,5-4% yağ və digər bioloji aktiv maddələrdən təşkil olunub. Qidalılıq dəyərinə görə mal ətinə yaxın olsa da, tərkibində yağların və xolesterolun miqdarı nisbətən azdır. Bu da dəvə ətinin müsbət bioloji xüsusiyyətidir. Onun 100 qramında 160-230 kilokalori var. Dəvə ətinin spesifik xüsusiyyəti məhz ətin şirintəhər dada malik olmasıdır ki, bu da ətin tərkibində olan glikogenin, yəni əzələ şəkərinin miqdarının nisbətən çox olmasından asılıdır. Mal əti ilə müqayisədə dəvə ətinin əzələ liflərində proteinlər üstünlüyü təşkil edir deyə heyvanın yaşı artdıqca əti sərtləşir. Ölkəmizdə Abşeron, Beyləqan, Bərdə, Biləsuvar, Salyan rayonlarında damazlıq dəvəçiliyi təsərrüfatı var. Bizdə kütləvi şəkildə dəvə ətinin satışı olmasa da, bu ətdən hazırlanan qutabları xüsusi restoranlarda yiyə bilərik. Bəs gəlin görək, restoranlar bu əti necə əldə edir? Maştaqa kəndindən gəlir və belə deyək də, gündəlik və yaxud da həftəli dəvə əti bizdə yəni bütün restoranlar kimi alarıq öz restoranımızda. Qonaqlarımıza, müştərilərimizə təqdim edirik. Onun 1 kiloqramının qiymətinə gəlincə... Dəvə əti, yəni, çox tez tapılan bir ət olmadığına görə 15 manat, 25 manat arası, bəzən 30 manata qədər qalxa bilir. Dəvə ətində L-karnitinin miqdarı keçi ətindən sonra daha zəngindir. L-karnitin insan orqanizmində metabolizmi sürətləndirir deyə artıq çəkinin azalmasını tənzimləyir. Bu ətdən hazırlanan dəvə qutabı isə ölkəmizdə ən çox yeyilən və sevilən xörək növüdür. Azərbaycan xalqında cörət qutabı adlandı. Onların fərqi odur ki, balaca olur biraz. Yığcam olurlar o qutablar. Şirindir o nəti. Həm də həzmə lap yaxşıdır, yüngül ətdir o. Dəvə qutabı, yəni yesəz özünüz görəcəksiniz necə dadlıdır. Bu ət ölkəmizdə delikates hesab olunur və ondan hazırlanan qutabı sevənlər də az deyil. Dəvə qutabını sevirəm. Həftədə 2 dəfə də olsa dostlarına yaxınlaşırıq restorana, dadı mükəmməldir. Axır ki, mən də dəvə qutabının dadına baxdım. Həqiqətən deyildiyi kimi şirin və fərqli dadı var. Əgər siz də dəvə qutabı yeməmişsinizsə, mütləq yiyin. Çünki yaxşısı budur. İndi isə ağ ətdən danışaq. Toyuq, quş və balıq əti ağ növə daxildir. Mütəxəssislər həftədə 2-3 gün cücə ətindən istifadə etməyə məsləhət görür. Yumurtadan sonra ən zəngin zülal qaynağı olan bu ətin 100 qramı gündəlik zülal ehtiyacımızın 40-50%-ni qarşılayır. Zülalla daha çox zəngin olduğu ilə fərqlənir və eyni zamanda toyuq əti daha tez həzm olunur və tərkibi liflərlə də zəngin olduğu üçün həzm prosesini, maddələr mübadiləsini sürətləndirir. Bir gün tərəvəzlərlə sota eləyin, məsələn, zeytun yağında hazırlayıb yiyə bilərsiniz, bir gün salatda yiyə bilərsiniz, bir gün kebabını yiyə bilərsiniz, misal bir gün sobada yiyin, bir gün tavada yağsız yiyin. Əsas yaxşı olar ki, ət ümumiyyətlə yağda qızarmasın. Yanındakı salatları və bişəndən sonra üzərinə əlavə etmək daha məqsəd uyğundur. Quş ətinin tərkibində karbohidratlar, əsasən əzələ şəkəri adlanan glikogen var ki, bu da diabet xəstələrinin istihlakı üçün daha faydalı hesab olunur. Qeyd edim ki, bu ət növünün açıq rəngdə olması onun tərkibində olan zülal və ekstraktiv maddələrin çox, yağların isə az olmasının göstəricisidir. Əgər bir insanın ürək damar xəstəliklərə yatqınlığı varsa, LDL, pis xolesterin yüksəkdirsə, hipertonikdirsə, o zaman toyuğu dərisiz yesək daha yaxşı olar və yağda qızarmamaq şərti ilə. Yaxşısı budur. Bizim işimiz həyatda bilməli olduğunuz vacib məlumatlara aydınlıq gətirməkdir. Unutmayın ki, yay aylarında toyuq əti tez xarab olur. İsti havada 4 saatdan daha çox soyuducudan kənarda qalan əti yemək məsləhət deyil.
Toyuq ətinin saxlama müddəti digər ətlərə görə daha qısadır. Çünki toyuq əti daha tez xarab olmağa meyillidir və tərkibində əlverişli mühit yarandıqda dərhal mikroorqanizmlərin çoxalması üçün şərait yaranır. Ona görə toyuq ətini ümumiyyətlə 1-3 gün ərzində istifadə olunması yenidirsə tövsiyə olunur. Əgər dondurulacaqsa 10 günü keçməmək şərti ilə saxlamaq olar. Toyuq əti orqanizm üçün dietik hesab olunsa da, ördək və qaz əti istisnadır. Soyuq dəymə, respirator xəstəlikləri müalicəsində toyuq və quş ətinin bulyonu çox faydalıdır. Yaxşısı bu durum bu dəfəki qonağın muğam ifaçısı Vəfa Vəzirovadır. Hoş gəlmiş Vəfa xanım. Çox sağ olun, xoş gördük. Bu günləri bizim üçün nə hazırlayacaqsınız? Bugün hər bir xanımın hazırlaya biləcəyi asan və gözəl bir yemək olacaq. Bizə lazım olacaq burada, bax gördüyümüz kimi, kartof püresidir, toyuğun filesidir, bud hissələri lazım olacaq, 2 ədəd soğandır, 1 ədəd bizə yer kökü lazım olacaq, 50 qram kərə yağı, 5 orek qaşığı simetan, 3 yumurta, sonda biz bunun üzərinə əlavə edəcəyik. Keşniş azca lazım olacaq. Sonda Holland pendiri, 3 də pomidor. Artıq ingredientlərimizi də bildik, elə isə başlayaq. Əslində, belə deyək, bir sənət insanı üçün də belə bir yemək evdə hazırlamaq çox yaxşı bir şey olar da, yəni tez başa gələn bir yeməkdir. Evdə yeməkləri özünüz hazırlayırsınız Vəfa xan? Adətən, bəli. Demək olar ki, bacarmadığım yemək növü yoxdur. Bəs ən çox hansı yeməyi bişirməyi sevirsiniz? Yarpaq dolması eləyirəm mən. Adətən mən toyuqdan qızartmalar çox eləyirəm, uşaqlar çox sevirlər. Günel, sən pomidorları artıq doğramsan, mən indi soğanı qovuracam. Biz yağ lazım. Bəli, bəli, kərə yağını əlavə edəcəyik. 50 qram kərə yağını əlavə edirik. Fileni əlavə edəcəyik, fileni doğramalıyıq. 2 dənə filemiz var, gəlin birini, siz birini də mən götürürüm. Necə doğramalıyam bunu mən? Kvadrat şəkildə doğramalıdır. Toyuğun bud hissələrini, yəni bu yeməyi ona görə əlavə edirlər ki, bud hissələri dadlı olur da, yəni. Quru olmaması üçün, yəni. Çünki filə hissəsi biraz quru olur. Bəli, toyuğun. Biz yer kökünü keçirdəcəyik sürtkəcdən. Buyurun. Sonra pomidorumuzu əlavə edəcəyik. Vəfa xan, bu doğrama işini çox sevdim. Böyərzi də hazırdır. Biz indi duz istiyot əlavə etməliyik. Əlavə edəcəyik pomidoru. Ət yeməklərini sevirsiniz, yoxsa tərəvəz yeməklərini? Adətən elə bilirlər, mən dieta saxlayıram da, amma yox, dietinlə mənim qəti aram yoxdur. Bəs yemək pişirəndə heç bir mahnı oxumursunuz? Oxuduğum mahnılar çox olur. Hansı mahnını sevirsiniz? Pəncərədən daş gəlir, ay bərbaq, bərbaq. Xumar gözdən yaş gəlir, yandım aman, bərbaq. Xumar gözdən yaş gəlir, yandım aman, bərbaq. Səsinizə sağ olun, ürəyinizə sağ olun. Çox gözəl ifa edir, təşəkkür edirik sizə. Sağ olun. Tavamız buradadır. Bəlkə pireni artıq yerləşdirək, vaxt itirmədən. Vəfa xanım soba listinin üzərinə yağı sürtür və daha sonra isə biz pireni əlavə edəcəyik. Mən 3 yumurta elədim bura. Yəni, o yumurtanın böyüklüyünə, kiçikliyinə baxır da. Balaca yumurta olanda 3 dənə, yəni böyük olsa 2 dənə də bəs eləyək. Pürenin tərkibinə 3 qorek qaşığı xama da əlavə etmişdik. Sadəcə olaraq, vaxt getməsin deyənə biz öncədən hazırladıq. Bir 50 qram kərə yağı lazım olacaq bizə. Yəni, pürenin hazırladığımız zaman 50 qram da kərə yağı əlavə edirik. Dinil, biz artıq bunu bitirdik. Sosumuzu da əlavə etdik. Veririk sobaya. Biz artıq sobaya qoyduq, 180 dərəcə temperaturda bişəcək 10 dəqiqə ərzində yeməyimiz hazır olacaq.
tam hazır olması üçün ise Holland peyniri qalışacaq. Bəli, bəli. Artıq yeməyimiz hazırdır. Necədir günü? Çox gözəl görüntüsü var. Əsas dadı gözəl olsun. Ümid edirəm ki, ümid edirəm ki, dadını da bəyənərsiniz. Bəs Vəfa xanım, heç bizim yeməyin adını bilmədik. Valla adını bilmirəm mən. Bu Rus mətbəxinə aid olan bir yeməkdir, belə deyək. Amma adı olmasa da, Allah, dadı çox gözəldir. Çox sağ olun. Mən bəyəndim. Xoş olsun. Bu anda gözəl bir mahnı düşürürəm sizə. Xoş olsun, hamınıza xoş olsun, ey. Xoş olsun, əhvalınız xoş olsun, ey. Xoş olsun, hamınıza xoş olsun, ey. Xoş olsun, əhvalınız xoş olsun, ey. Çox sağ olun, Vəfa xanım. Yaxşı, budur. Ağac növünə aid olan vitaminlərlə zəngin qida növlərindən biri də balıq məhsullarıdır. Belə bir fikir var ki, balıq əsasən qış aylarında yeyilməlidir. Əslində isə mütəxəssislərin fikrincə balığın yeyilmə mövsümü yoxdur. Bəzən deyirlər ki, balığı R olan aylarda yemək olmaz. Bu, sadəcə onunla əlaqələndirilir ki, bir çox balıqlar həmin aylarda, R olmayan aylarda kürü tökmə dövrünə gəlir çıxır və həmin dövrdə bir çox balıqların qida dəyəri tərkibindəki ətin qida dəyəri aşağı olduğu üçün o balıqlar faydalı hesab olunmur və eyni zamanda da onların nəsli kəsilmək qorxusu olduğu üçün qadağalar qoyulur. Yay aylarında istidə daha yaxşı rahat həzm olunan ətlərdir və çox gözəldir, sadəcə onu saxlamaq bacarığı. Ayrı hərfi, elə millətlərin, ayların adları var, orada vaxt ümumiyyətlə hərfi yoxdur heç birində. İnkişaf etməkdə olan orqanizmlərin demək olar ki, həftədə 3 dəfə balıqdan istifadə etməsi zəruridir. Və həmin insanlar balıqdan çox istifadə etdikdə, eyni zamanda onların orqanizminin həm xarici görünüşü, həm dərisi, həm beynin inkişafı, eyni zamanda da gözlərin inkişafı çox yaxşı gedəcək. Biz balığı niyə yeyirik? Omega 3 almaq üçün. Amma o omega 3-ü balıqda qorumaq üçün onu necə bişirməliyik? Sobada 200 dərəcədə və bir qaşıq zeytun yağı əlavə edərək. O zaman balığın içindəki temperatur 70-80 dərəcədə olacaq və omega 3-ü maksimum qorumuş olacaq. Biz balığı nə edirik? Atırıq yağın içinə, tavada o baş, o bu üz qızardırıq. Sonra deyirik, bu uşaq bütün günü də balıq yeyir, amma yenə də nəsə zəifdir və s. Çünki oradakı omega 3-ü məhv elədi. Balıqların bel hissəsində olan oligomer zülalı var ki, bu zülal deyərdim ki, hündür boylu olmaq istəyənlər üçün əvəzsiz bir vasitədir, çox dəstək olur və onlardan mütəmadi istifadə olunması yaxşıdır. Yaxşısı budur. Bizim işimiz həyatda bilməli olduğunuz vacib məlumatlara aydınlıq gətirməkdir. Təzə balığa əl vurduqda ət əvvəlki vəziyyətini yenidən alır. Köhnə balıqda isə barmaq izi qalır. Bu üsul balığın təzəliyini yoxlamağın ən asan yoludur. Qarın hissəsinə baxmaq olar. Qarın hissəsi də tam dartılmış şəkildədirsə, bu şəkildə də təzə balıqdır. Amma qarında qırışlar yaranırsa, quruşuq formadadırsa, bu köhnə balığın əlamətidir. Balığın saxlanma qaydalarına gəlincə, ana balıqdır, qızıl balıqdır. Bunları 3 aya qədər dondurulmuş saxlaya bilərik. Amma bir çox balıqlar var ki, 6 aya qədər saxlaya bilərik. Ancaq tərkibində sümükləri xırda olan balıqların təzə yeyilməsi tövsiyə olunur. Və balıq bişirilən zaman mütləq 1-2 saat ərzində yeyilməlidir. Ətin bir neçə növü haqqında danışdıq. Bir də onu qida rasionuna daxil etməyənlər var. Elə qəhrəmanımız kimi. Gəlin görək, o ətin faydalı elementlərini əvəzləmək üçün nələri yeyir? Elə insanlar var ki, qırmızı ətdən imtina edirlər, amma balıqdan imtina etmirlər, yeyirlər. Mən bütün növ ətdən imtina eləmişəm və hal-hazırda öz orqanizmimdə, öz sağlamlığımda heç bir dəyişiklik, neqativ heç bir şey müşahidə eləmirəm. Özümü sağlam və yaxşı hiss edirəm. Heyvanlara olan sevgim məni ətdən imtina etməyə məcbur elədi. Və mən düşünürəm ki, hansısa bir canlının yaşayan, nəfəs alan, görən, hiss edən bir canlının öldürülməsi bahasına mədəm
doymamalıdır. Heyvan kəsimlərinin, daha doğrusu qəddarcasına heyvan kəsimlərini müşahidə elədim. Bu mövzunu hətta sabaha saxlamayaq verilişində də biz işıqlandırmışdılar və çox sağ olsunlar, kifayət qədər böyük bir ajataja səbəb oldu. Mən o heyvanların gözlərini, onların keçirdiyi o stresi sanki yaşadım onu görəndə və düşündüm ki, mən o heyvanın ətini yiyə bilmərəm. Elə bu da təbii ki, səbəblərdən biri oldu. Öz rasionumda o ərzaqları artırmışam ki, onların tərkibində ətdə olan maddələr var, vitaminlər var. Dediyim kimi, çərəzlər kifayət qədər çoxdur hal-hazda. Eyni zamanda tərəvəzləri artırmışam. Həmçinin müəyyən qidalar var ki, məsələn üçün qarabaşaqdır, məsələn düyüdür və yaxud da ki, mərcidir. Bunların hamısının tərkibində kifayət qədər maddələr var ki, onlar ətdə də var. Bu baxımdan onları öz rasionda artırmışam. Bəs Aysel ətdən imtina etdiyi üçün orqanizmində hansısa dəyişikliklər yaranıb? Düzünü desəm, son bir neçə ay bundan əvvəl qan analizi verdim və qanımda B vitamini qrupundan olan vitaminlərin azlığı müşahidə olundu və öz qastroenteroloqumla məsləhətləşdim. Əslində, o məhz ətdən imtina etməyimlə səbəb kimi onu göstərmədi. Amma hər bir halda müəyyən qida əlavələrdən qəbul edirəm. Bunlara daxildir B vitamini və eyni zamanda D vitaminini artırmışam. Yaxşısı budur sağlam qidalanmaq və mən düşünürəm ki, sağlam qidalanmanın içərisində həm də qırmızı ətdən imtina da daxildir. Qırmızı ət yemirlərsə, təbii ki, bu bir seçimdir. Biz onlara qat deyə bilmərik, məcbur elə bilmərik yiyin. Amma kənardan bu vitaminləri qida əlavəsi olaraq qəbul etməyi tövsiyə edirik. Dəmir daha çox ispanağın tərkibində var və çuğundurun tərkibində var ki, hansı ki ətə yaxın dəmir preparatı onlarda var. Mütəmadi olaraq rasionda bunlar olmalıdır. Qəhrəmanımız kimi ətdən imtina edənlər mütəxəssislərimizin dediklərinə riayət etsə yaxşıdır. Artıq bildik ki, ətin müxtəlif növlərini gündəlik qida rasionuna 100-200 qram arası daxil etmək lazımdır. Ondan imtina edənlərsə, ekspertlərin dediklərini unutmasa yaxşıdır. Ən yaxşı variant həftədə 2 dəfə qırmızı ət, 2 dəfə balıq və 3 dəfə də ola bilər və 2-3 dəfə də toyuq ət istifadəsi. Təbii ki, sərbəst gəzən toyuqlardan gedir söhbət, broilerlərdən getmir. İstifadə etmək daha məqsədə uyğundur. Yaxşısı budur, ət və ət məhsullarını mənşəyi bilinən yerlərdən alasınız. Çalışın, yedikləriniz sizin dərmanınız olsun ki, əks halda dərmanla qidalamaq məcburiyyətində qalmayasınız. Sağlıqlı həyat üçün hər bir qida növünün dadını bilmək və lazım olan miqdarda yemək məsləhətdir. Yaxşısı budurdan bu həftəlik bu qədər. Hələlik!